Neft daşları və günəşli sahəsində 26 nəfər itkin düşmüş işçinin axtarışları bütün gecə davam etdirilib. Bu barədə dekabrın 8-də saat 11-də keçirilən mətbuat konfransında Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin Azneft İstehsalat Birliyinin baş mühəndisi Bala Mirzağı Rəhimov məlumat verib. Onun sözlərinə görə günəşli sahəsində axtarışlara Dövlət Sərhəd Xidmətinin 2 helikopteri və 5 gəmisi ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin əlavə 4 helikopteri də cəlb olunub. Neft daşlarını itkin düşən 3 İşçinin axtarışları isə 3 istiqamətdə helikopterlər, gəmlər və 2 dalğıc qrupu vasitəsilə həyata keçirilir. Bundan başqa xüsusi avadanlıqlarla təchiz olunan Elgiz gəmisi ilə suyun altında axtarışlar aparılıb. Bu sahədə olan məlumata görə axtarışlar hələlik bir nəticə verməyib. Ancaq dediyim kimi səhər hava açılandan sonra vertolyotların cəlb edilməsi bizə ümid verir ki, dünənki kimi biz Allahın köməkliyi ilə əlavə işçilərimizin tapacağı. Yanğının söndürülməsi ilə əlaqədar işlər bütün 24 saat ərzində davam edir. Bugün əlavə olaraq onu deyə bilərəm ki, biz hal-hazırda tərtibatımızı artıq meydançanın üzərində yerləşdirmişik. Tikinti quraşdırma idarəsinin işçiləri o tərtibatın birləşdirilməsi işini davam edətdirir. Böyük ehtimalla bu yəqin ki axşama qədər yekunlaşacaq. Xanım Ağayeva, Şakir Qurbanov, Nail Babayev, Azərtac.